Ötən gün Şəkidə piyadanı vurub hadisə yerindən qaçan sürücü saxlanılıb. Hadisə Şəki şəhərinin Rəsulzadə prospektində qeydə alınıb. Belə ki, naməlum avtomobil yolu keçən şəhər sakini 61 yaşlı Oktay Abdurrəhimovu vurub və nəticədə piyada aldığı bədən xəsarətlərindən hadisə yerində ölüb. Şəki şəhər rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri təxirə salınmaz əməliyyat axtarış tədbirləri nəticəsində həmin hadisəni törədən şəxsin Şəki rayonunda məskunlaşan Laçın rayon sakini Təvəkkül Qasımov olduğu müəyyən edilib. Təvəkkül Qasımov saxlanılaraq idarə etdiyi avtomobillə birgə Şəki şəhər rayon polis şöbəsinin istintaq bölməsinə təhvil verilib. Cabir Məmmədov, İlkin Akifoğlu, Səs TV, Şəki.